söhbətlərin yeridir. Halkın yüksək ehtimalını doğrulacağına and içirəm. İmtina elədim mən Rüfət bəydən görüşdə. Ki, yaxşı, bax, sən belə deyirdin. Bax, sən belə deyirdin, niyə belə elədin? Hə, yəni, buna görə mən Rüfət bəylə 3 dəfə gəlib mən görüşməmişəm, qəbul eləməmişəm. Ondan sonra bunlar görəndə ki, də, təkrar edirəm, bax, Xalq Cəbhəsindən deyirəm, Milli Müdafiə Şurası təşkilat yaradıb. Özdə istirə yaradıb, Xalq Cəbhəsində qərar qəbul edib. Demək, Danışmışamsa, mənim əvəcdadım ələ. Bunun çıxışı var, xaç edin. Mən bu söhbəti bir dəqiqə özür istəyirəm, özür istəyirəm. Sən öz çıxışı var. Neymət bəyin çıxışı var. 13. Bal bu qısır. Yox. Gördün, məndə bu açıq qorxu olsun. Yox, o vaxt apar. Yox, icazə ver. Ayşı deyənək, neymət çıxışında deyir ki, canı yadda sal. Onu biz tapıb mantıqda deyir ki, azadlıq meydanında demişəm, mən dediyim sözü inkar edəmək, sözü Milli Müdafiə Şurası yaradır. Ay, əvəz, qulaq asla, vermişəm də video satıb. Niyə görür? Hə, bundan sonra bunlar görəndə ki, mən dirəşmişəm, artıq etibar da razılaşdı Milli Müdafiə Şurasının yaranmasına. İndi kimlə söhbət edəyim? Mən Allahın inamını davamlarım. Etibar razılaşdı. Deyirəm, dekabrın ortalarında dekabr ayı idi. Artıq yanvara axırlarıdır. Etibar da dekabrın axırında artıq razılaşdıq Milli Müdafiə Şurasının yaranmasına. Deməli, bu o vaxt. Ondan sonra Xalq Cəbhəsi də qərar qəbul elədi ki, Xalq Cəbhəsi də bundan görəndən sonra idarə heyətində, yəni Milli Müdafiə, mən deyirəm, onlar hərbi müdafiə deyirlər, mən adını qoymuşam. Dedim, Milli Müdafiə Şurası yaradılması ilə bağlı. Xalq Cəbhəsinin idarə heyətinin milli müdafiə söhbət nədən gedirdi? Qarabağ hər gün qan gəlirdi, torpaqlar işğal olunurdu. Bizim bütünümüz gücümüz nə idi ki, tərkisilat durumdaydıq, torpaqları müdafiə edəyik. Ölkəni müdafiə edəyik. Yəni bundan əl atırdıq da bütün variantları əl atırdıq ki, necə eləyək bu vəziyyətdən çıxaq ki, torpağı müdafiə edəyik. Bəs imperiya. O demək bunu, ondan sonra etibar da razılaşdı. Yəni, bu aşağıdan təzik deyilir, kim? Yəni, aşağı kütlə, bax, Əvəz bəy, reallıq bu idi. Həqiqətən də Xalq Cəbhəsi, İdarə Heyəti, Məclisi filanı bunların əlində idi. Yəni, bunlar nə çalırdı? Bəs yerli təşkilatda? Təşkilat yox idi ki, yerli təşkilat yoxmamış ki, yox. Bura bax, bura bax, sən nə danışırsan? Nəsə də sonra... Bizim Sabirabadda 6 müzul vardı. Ondan sonra haqq bütünlükdə yerlərdə, Xalq Cəbhəsi adı altında təmərcüzləşibdir, gəliyibdir. Təşkilatdadır. Hamımız bir yerdə. Özəklər var, dayaqləsilər var, ayaqləsilər var. Bir dəfə şurasının tərkibi kimdir? İndi deyirəm də sən onu dedirəm. Bax, bütün respublikalarda aşağıda xalqın içində bizim nüfuzumuzdur, millət kütləvi şəkildə bizi dəstəkləyir. Təşkilat bunlardadır. Təşkilat bunlardadır. Ona görə bütün xalq. Bütün millət. Konkret danış, bir kere təşkilat sənin dalında idi. Ya təşkilat yox idi ki, təşkilat Xalq Cəbhəsi idi. Xalq Cəbhəsi sənin arxında idi. Bütün zavod mənim arxamda idi. Təşkilat da danışmırdı. Xalq Cəbhəsi, cavab verir. Təşkilat sizin olur. Təşkilatın strukturları var. Mütləq səviyyədə bunlar əlində idi. Mütləq səviyyədə. Bunlar öz adamları. Yəni, Xalq Cəbhəsi bizim əlimiz. Bəli, bəli, bəli. Xalq Cəbhəsinin idarə heyəti, Xalq Cəbhəsinin təşkilat strukturu. Yox, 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 idarə heyəti yox. Hə, danış. Məclis, yerli təşkilatlar. Bunlar görəndəki bax. Mən Əbülfəz bəylə, axırda bizim son söhbətimiz olur. Axırda razılaşdılar. Bunlar gördülər ki, bunun qarşısını almaq mümkün deyil. Etibar Məmmədov da gəldi. İndi mən o etibardan soruşun ki, kimlə danışıb, kimlə razılaşıb, mən deyə bilmərəm. Hökumətdən kimsə var mı? Etibar deyib ki, yox. Etibar da ki, rəhim danışır. Yox, deyə bilməz, desin də görsün, harada danışmışıq, nə vaxt danışmışıq. Mən deyirəm də, bundan sonra razılaşandan sonra ki, Xalq Cəbhəsi yaradırıb, o vaxtda problem nə idi? Yəni, həmin ərəfədə artıq biz əsasən niyə çıxdıq ki, Xalq Cəbhəsində niyə ziddiyyət yarandı? Bunlar getdilər, Vəzirovla danışıq aparmışdılar ki, qarxıdan seçim gəlir, bunların əsas məqsədi nə idi ki, biz seçim edirək. Bunlar razılaşmışdılar ki, Komünist Partiyası ilə Vəzirov olan. Yəni Xalq Cəbhəsində 40 nəfər Xalq Cəbhəsi idarə edir. Sizdə. Evet. Hə. Dindarsan. Hə. Dindarsan da mən bilirəm. Hə. Allah nə gətirək Qurana əl qoyaq basaq. Qurana əl qoyaq basaq. Əgər. Bəli. Hə. Əbülfəz Elçi. Bəli. Həqiqətən, mən fikrim deyəcəm. Həna şey, yora qula bax. 1 saat deyəm. Yox, 1 saat fasiləsi danışır. Bir məsələyə gəlməyəm. Heç gəlməyib. Gəlmişəm ya. Yox. Tamamdır. Nəsə də bunlar Vəzirovla razılaşmışdılar ki, deputat seçilsin, əsas istiqaməti yönlüdülər ki, bunlar danışacaqlar. Fərqi yoxdur, sizlər.
bilmirəm kimlənə. Mən də gəldim. Məzrov da əsas çağırmışdı məni çağırmağa ki, razılaşdı ki, 40 nəfər əlavə 20 nəfər də mənə yer verir. Aha, mən sən razılaşdın, elə mi? Bəli, razı. Mən danışıq aparan bu olub həmişə. Danışıqdan mən demişəm, danışıq. Öz bayrağı da qulaq. Vəzirov sizə deyir ki, yer verir. Mən bu şeyin qarşısında mən radikal olaraq bu mövqeyi bir mənalı şəkildə imtina eləmişəm. Vəzirov da məni ipə sapa yatırmaqdan ötürü, bu xəttdən dayandırmaqdan ötürü ki, o vaxtı SSR-də milli azadlıq xəttini, üç xətt var idi, sosial məsələ, demokratik məsələ, bir də istiqlal. İstiqlal sözü olmasın deyə hakimiyyət hər şeyə razı. Seçkidə deyəsən, elə yanvarda olmalıdır, yoxsa? Yox, şeydə, apreldə. Hə, mənə də razılaşdırmaqdan ötürü, 20 yerdə mənə əlavə yer verib ki, sən də 20 nəfəri dəqiqləşdir, sən tərəfdə. Bəli, aparmışam, mən deyim, aparmışam, aparmışam. Mən də bundan imtina eləmişəm, gəlmişəm bunu meydanda demişəm ki, mən deputat mandatına getmək istəyən getsin, razıq, mən bu yerdə yoxam. Ondan sonra da, bu artıq xalq cəbhəsi, xalq cəbhəsi, bu Milli Müdafiə Şurası razılıq olandan sonra, ondan sonra da biz hər gün hakimiyyətini istər-istəməz gəldim. Xalq cəbhəsi, Milli Müdafiə Şurası yalanında xalq cəbhəsinin idarə heyəti özünü buraxdı. Bəli, yox, xalq cəbhəsi qərar qəbul edir ki, xalq cəbhəsinin fəaliyyəti ilə buraxdı demirəm. Deyirəm buna, ola bilsin ki, səhv demişəm, indi bəndə şey demişəm, ola bilsin. Yəni, xalq cəbhəsi qərar qəbul edir ki, xalq cəbhəsi fəaliyyətini, ondan sonra görəndə ki, təşkil eləməkdən ötürü, Respublikada müdafiəni təşkil eləməkdən ötürü, Qarabağ müdafiəsini təşkil eləməkdən ötürü Milli Müdafiə Şurası yaranır. Xalq cəbhəsinin idarə heyətindən Etibar Məmmədov, Rəhim Qaziyev, Xalif Bahadır. Xeyr, Xalifin müdafiəti yoxdur. Bizə nə dəxil olur? Yox, Xalifdir, Xalifin müdafiəti yoxdur. Olsun, şey, Əlifəz bəy, burada təmsil olunsun. Qardaş, üçüncü adam, məndən başqa ta adam yoxdur. Hökumət. Məndən başqa, hökumətdən kim var? Kim var? Deyirəm, məndən başqa müdafiə şurasında xalq cəbhəsinin idarə heyətindən başqa, xalq cəbhəsinin fəallarından başqa ikinci bir adam yoxdur. Mən yeganə adamam ki, mən xalq cəbhəsindən çıxmışam, xalq cəbhəsinin üzvü deyiləm. Bir məqama tox. Hə, xalq cəbhəsinin idarə heyəti, yaxşı danış qurtar. Bundan sonra biz hakimiyyətlə də hər gün danışıqlarda bunları bizdə danışdıq. Biz hakimiyyətlə o vaxtda hakimiyyətə çalışırdıq. Mən biz inandıraq ki, sübut eləyək ki, yəni sizin buna rəhbərlik eləməyə imkanınız yoxdur. Ona görə bizə kömək eləyin, ən azı siz mani olmayın, ən azı Respublika rəhbərliyi başqa Respublikalarda Milli Azadlıq Hərəkatında, Ermənistanda da, Baltikada da rəhbəri, siz rəhbəri eləyə bilmişsiniz. Ən azı bizə mani olmayın, biz Milli Müdafiə Şurasını yaradırıq. Xalqın çeyini təşkil edirik. Hökumətə deyirsiniz ki, bizə mani olun. Bəli, çeyini təşkil edirik, Qarabağın müdafiəsini. Siz bizə mani olun. Bəli, sadəcə olaraq imkanınız var, dəstək verin, imkanınız yoxdur, dəstək verməyin. Bunu biz, Milli Müdafiə Şurası mahiyyətinə nədir ki, çıxartdılar onu götürdülər. Yəni 10 gün müddətində, 10 gün müddətində, haqqiyyəndə qutardım, yekun açdırdım. 53 dəqiqə danışırsınız. Ay, biz orada deyəm. Qoy biraz Pəlah bəyə danışırsınız. Cümlə ilə yekunlaşdırım şeylə. Ondan sonra ki, biz buradan 10 gün müddətində hazırlaşırıq, gedirib Qarabağın sərhəd rayonlarına yerləşirik, Qarabağın müdafiəsini təşkil edirik. 13 yanvarda da mənim bu barədə şey var. Orada da çıxırdılar, nə idarə heyətində sədr söhbət olmayıb, nə filan olun. Bəl ancaq orada götürdülər, elan elədilər ki, xalq cəbhəsini yaradıb sədrdə Milli Müdafiə Şurasına sədrdə Əbülfəz Əliyev. Yəni, yox, elan edilib orada. İcazı verir. Hə, buyur. Milli Müdafiə Şurası bu şəkildə yaradır. Diqqət elədinsə, demək, bu Milli Müdafiə Şurası demək haqqında ən mötəbər məlumat Nemət Pənahlı 13 yanvar. Bəli. Demək, çıxışımdır bəli. Çıxış yəni bizdə də var, bizdə də var. Mən xahiş edirəm ki, bəli. Həmin çıxışın o mən deyən məqamlarına aid hissələri olmasa, belə deyək, Pənah Hüseynin dediyi bu məqamlar doğru çıxmadı. Yox, eləyəm, mən dediyim məqam, mən sizinlə əlaqə saxlayıb o məsələni verir. Demək, Pənahlı deyək ki, bir həftə demək ki, rəhbərliklə danışıq aparır. Bir həftədən çox idi, aylardır danışıqla gedir. Ölkə rəhbərliyi. Bayaqda, deyəndir. Yox, yaratmışıq, onu yaratmaq haqqında yox. Yox, ölkənin taliyyə həyatını, Qarabağda müharibə gedirik, bu vəziyyət hər gün müzakirədir. Hər gün gərgin müharibə vəziyyətindəyik. Söhbət gedir, bu konkret təşkilatdır. Tabi, o fikrinizdə qalırsınız ki, gələ o yaratıb. Gələ o yaratıb, gələ belə mən havadan deyirəm ki, onun havadan deyirəm. Ora mən hələ o məsələyə biz toxunmamışım. Demək,
Yer gəlmişim bir daha xatırladıram o ki, mənim bu dediyim məsələ Səməd Kənahovun deməli komissiyasının, Xalçıqqası Məclisinin komissiyasının materiallarına həm də istinad edir. Bu materiallar var, bunların bir çox dinlənilibdir. Demək, orada Nemir Kənahov deyir ki, bir həftədir artıq. Etibar Məmmədov da biz onu demişdik. Ki, artıq rəhbərliklə danışılıb, danışılıb Nemir Kənahov ilə Rəhim Qazıyev varıbdır əsasən. Etibar özü olmayıb, onun dediyinə görə rəhbərliklə danışıqları dedim, mən iştirak eləməmişəm. Və demək, Nemir Kənahov dedi ki, biz danışmışıq artıq, artıq Mərkəzi Komitədə Komünist Partiyası, o imperiyanın buradakı həmişə deyir ki, imperiya qurulub edilər, KKB-si də filan da hamısı bu işdə, bu işdə var, bu işdə iştirak edir. Biz silah artıq istehsalına başlayacaq, gəlsinlər texnologlar, bu barədə də razıq, rəhbərliklə, onun üçündən idrar söhbətdir, onun üçündən sonradan yox. İki ayətdən sonra burada bir erməni, o qalmalı deyil Azərbaycanda. Bəli. Yəni, bütün sonradan Azərbaycan xalq cəhbəsi, Azərbaycan xalq hərəkatı, Azərbaycan xalqına bütövlükdə qarşı olan ittihamların, demək olar ki, 99% Nemir Kənahovun çıxışlarında var. Bəli, mən onları imkiləyəcəm ki. Və deməli, sonradan bu məsələ, mən yuxarıda toxundum ki, biz ayın 17-sində Etibar Bəyə deyəndə ki, bəs nə oldu hakimiyyə? O, biz deymişdik ki, burada əslində bu yüksək səviyyədədir və deməli, hökumət tərəfdən də bu hökumətə, rəhbər tərəfdən də hökumətə tapşırılıb, birbaşa baş nazir, mütəllim oldu bu məsələ ilə məşğul olacaq. Faktiki olaraq, yəni iki rəhbərlik olacaqsa, xalq cəhbəsi və hökumət, hökumət tərəfdən bu işin koordinatoru Ayaz Mütəllim oldu. Bir günün içərisində, bu Etibar Bəyin çıxışlarında var bilirsiniz, o da öyrədim mənimdə, bir günün içərisində 6 dənə telefon qoyulub Milli Müdafiə Şurasının, demək, qərargahına, yerlərə telefonogrammalar verilib. O vaxt çox çətin idi belə şey. Çox çətin. Telefonogrammalar verilibdi rayon partiya komitələrinə və yerli hökumətlərə, o yuxarıda qeyd elədiyim qruplar yaradılmağa başlayıbdı və Xalq Cəbhəsinin təşkilatlarına hücum açdı. Vəzirov ayın 14-də səhv eləmirəmsə, bu yenə çox yazılar yazdı, bu da bir televizyonda gedən bir işidir. Yaylə Səttarxan zavodunda, ya soyucular zavodunda iki dənə orada onun çıxışı var, biri dekabrda, Xalq Cəbhəsindən. Bu yaxında görəsiniz, Xalq Cəbhəsindən birləşib nələr eləyəsiniz, bu bayaq deyir da. Demək, çıxışı var ki, bəli, biz artıq silah, demək, istehsalını keçirik. Vəzirov deyir. Bəli. Rayon partiya komitələrinə əhalini səfərbər eləmək haqqında qərarlar verilibdir. Yerlərdə bayankomatlar və rayon partiya komitələrinin, icraiyyə komitələrinin iştirakı ilə Milli Müdafiə Şurasının səfərbərliyi təşkil olunubdur. Və ən maraqlı nədir burada? Bax, bu, mən gəldim oraya. Bu, o məqanda deyilir ki, yəni ölkədə Komünist Partiyasının birinci katibi və hakimiyyət strukturları o məqanda bu hərəkətə keçirilir. Ayın 11-də, bu da mühüm bir faktdır, bəzilərinin diqqətindən qaçır. Ayın 11-də Mərkəzi Komitənin səhv eləmirəmsə, Azərbaycan Komünist Partiyası Mərkəzi Komitəsinin 7-ci tarixli bürosunun qərarına əsasən Mütəllibov Moskvaya müraciət edərək ölkədəki vəziyyətini stabilləşdirmək üçün əlavə qoşunların Bakıya gətirilməsi barədə məktub imzaladı. Yəni gəlmişəm bu məktub məsələsindən çox danışdım, mən indi istəyirəm də bu biraz konstruktiv olsun insanlar üçün. Məsəl üçün bu, onların işində var bu. Dekabrın 4-dən 5-də kesiniz ki, meyranın dağıdılması barədə demək, qərara Artur Rəssadəyə qol çəkdirilir. Yəni, Artur Rəssadə hökumətin birinci mavili kimi. Meydanın dağıdılmasına Artur Rəssadə qol. Bəli, bəli, bəli. O, belə bir praktik olub ki, Komünist Partiyasının adından getmir bu konkret icraya yönəlik məsələlər. Bu, hökumətin adından gedir, qərara Ali Sovetin, Ali Sovetləri məhdiyyələrdə adından çağırır. O, onun dağılması haqqındakı işlə var olmalıdır, sizdə yəqin ki, orada kopiyası olmamış olmaz. Rəssadənin adından meylənin konkret olaraq dağılması barədə müraciət olmalıdır. Buradakı daxili qoşun hissələrdən, istəyirdim və Azərbaycanın mühafizə olanları. Və yanvarın əvvəlində də yenə Artur Rəssadənin birinci mavin kimi. O, yəni bir namə, o Artur Rəssadə olmasaydı bir başqası olacaq. Yəni o qayda edilmiş olurdu, belə çıxır. Yenə imzası var bu sərət hadisələri, sonra bu
Cəlilabaddakı hadisələr və digər başqa bir neçə yerdə belə hadisələr olmuşdu. Bunlarla əlaqədar ölkəyə daxili qoşun, əlavə daxili qoşunların gətirilməsi haqqında müraciət edir. Amma çox maraqlı təklif edirəm, 11-də hələ meydan olur. Erməni qırğını yox. Pogrom yox, heç nə yox. Pogrom yox, heç nə yox. Mütəllibovun imzası ilə Nazirlər Komitəsinin sədri kimi əlavə qoşun hissələrinin başçı çağırılması haqqında qərar verir. Bizim o komissiyanın rəyində bu da vardı ki, deməli və bundan əlavə nə sonradan bir sağlamlı bəzi məsələlər çox sonradan da üzə çıxdı, amma o dövrdə üzə çıxdı ki, hələ erməni pogromu başlamamış, onların sözü ilə deyilsin, yəni bu pogromun da təşkilatları məlumdur ki, əsasən xüsusi xidmət orqanları tərəfindən başlanıldı, ən azı bu körüşləndi. Ondan əvvəl, dekabr ayında, qeyranlı spesnazı bundur, alfa. Bu hər hansı, nə Milli Müdafiə Şurası var, nə hətta Qeyronun buradakı işi başlayanda, hətta demək ki, heç sərhəd hadisələri yoxdur. Çünki sərhəd hadisələrindən sonra olsa, sərhəd hadisələri... Diyərdik ki, sərhəd hadisəsidir. Yox, çox ciddi bir hadisədir. Buna reaksiya yox. Üstəri dövlət rəhbərliyi və müvafiq olunan tərəfindən buna reaksiya verilməsi tamamilə təbii bir şeydir. Buradan nə demək olar ki, o dövlət qalır. Aynı yanvarın təxminən birinci 10 günlüyündə, yəni 10-una qədər alfa qrupu bura gəlir. Bunların hamısı sənədləşdirilib, indi bunların hamısının sənədləri var. Yəni bu elə-belə memuar ədəbiyyatı deyil. Nə vaxt? Və yanvarın 11-də. Yanvarın 11-də mütəllib olunacaqdır. Mütəllib olunacaqdır. Bəli. Ondan əvvəl Alfa burada, Vumpir burada. Varenikov, Zul qoşunlarının komandörüsü və sonra Bakıdakı, Gəncə və Bakıda bu əməliyyat həyata keçirilir. Varenikov ayın təxminən 7-sində Bakıya gəlir. Və hələ nə Milli Müdafiə Şurası var. Hələ nə, heç nə yoxdur, nə erməni təqribatı var. Varenikov gəlir və özünün xatirələrində yazır ki, döyüş teatrının bir növ tanış olmaq üçün. Krasnoyarskda deməli, səfərbərlik olub dedilər vətəndaşlar, canlar, saqqallar gətirdilər. Ermənilər konkret gətirdilər. 6-7-sində başlayıb həmin zat. Hələ nə erməni pogromu var, nə Milli Müdafiə Şurası, nə heç biri yox. Yəni, bizim rəyimiz də o vaxtı ondan ibarət oldu ki, bütün sonraki proseslər, o cümlədən Milli Müdafiə Şurasının yaradılması daxil bu əməliyyata hazırlıq demək məsələləri olur. Çünki bir daha təkrar edəm, diqqət edin. Ən prinsipal nöqtə budur. Nöqtə budur. Düşmənçilik səviyyəmizdə gəlib çıxmaq burada. Biz buna görə yığılmışıq. Burada. Ən prinsipal nöqtə budur. Milli müdafiə... Düşmən yaxşı işdir. Diqqət edin. İmperiyə yaxşı işdir. Diqqət edin. Deməli, Milli Müdafiə Şurası bizim rəyə görə, yəni bizim o komissiyanın da rəyini görə, mən indi deyə düşünürəm ki, təkrar edirəm. Sonradan bunu qoyub o tərəfə gedək. Vaqif Şeyhovun... Mən kəsmirəm, hazır. Vaqif Şeyhovun kəsdən kəs sözü deyil. Yox, kəsmirəm, yox. Danış, ancaq mənim də sözümü kəsmək çox ciddi prinsipal məsələs məsələ. Vaqif Şeyhovun... Bizim bugünə qədər barışa bilməməyimizi nəsə səbəb. Vaqif Şeyhovun... Öbürlər qardaş. Sonra iki ciddi prinsipunun mimarı çıxdı. Təbii ki, Vaqif Şeyhovda yazdıqlarının hamısı doğru deyil. Öz xeyrinə təhrif eləyib və yaxud saxtalaşdırıb və yaxud bəzi şeylərdən susub və s. Amma çox mühüm bir məqamdır. Bu mühüm məqam nədən ibarətdir? Bu mühüm məqam ondan ibarətdir ki, işarə edir ki, bəli, belə bir hazırlıq dekabrdan, yanvardan gedirdi Azərbaycanda. Lakin bu TTB tərəfindən aparır. Biz edəməmiş. Ya deyəcəm, gəlir. Və deyir ki, bəzilər yazırlar ki, filan mehmanxanada yerləşmişdi, onların Moskvanın adamı. Hamısı deyir, təbiriz. Burada əsas, burada artıq hələ 88 ildən sonra, xüsusən 89-un artından itibarən, Qeyronun demək, orqanlar işləyir və onlar hərbi hissələr deyidilər əsasən. Artıq rəhbərlik bizdən daha çox onlar tərəfindən maskələrdə söhbət gedir, məlumatları alırdı və bu proses onlar tərəfindən hazırlanırdı və işarə edir, yəni çünki birbaşa açıq yazmış ki, o məsələnin koordinatı Polyanski. Polyanski kimdir? Bu hər dən biz deyirdik. Polyanski Sırbiyyənin xətti ilə işləyən adam deyil. Yox, mərkəz. Polyanski bir səhvdən aslandan gəlmiş. Polyanski aslandan gəlmiş. Birbaşa Qeyronun çox yüksək
rütbəli və xüsusi əhəmiyyətli kadrlarından biridir o QİB-nin qarı. Və demək... TRO ilə QİB-nin arasında da bir... Bizim çox adam var, o da gəlir. Yoxdur, o hərbi çəşkiyatdır. Bizə deyəcəyimiz, sensasiyalı məsələlərdən... TRO deyəndə... Bizdə çox adam qarışdırır. Bizdə bir çox adam qarışdırır. Və o tamamilə QİB-dən fərqli... Bəli, bu müstəqilmət və rəqabət... Müdafiə Nazirliyinə bağlıdır. Ziddiyyətləri olan aralarında, bəli. Deməli, məlum olur ki, bütün o imperiya məsələsi Azərbaycanda deməli bu milli hərəkatı, demokratik hərəkatı demək, yatızdırmaq, qarşısını almaq, sonra bu seçkilərin, bu qüvvələrin, müxalifətin seçkilərdə qələbə çalmasının qarşısını almaq, digər ölkələrin gözünü qorxutmaq, ümumiyyətlə bu Azərbaycanda bu cəzə əməkdən vs. bütün bunlarla yanaşı çox ciddi bir oyun gedir. Bu oyun Vezirovdan sonra hakimiyyətə kim gələcək və bunun da səbəbi var. Burada o Vaqif Hüseynov deyəcək, biz də o dövrdə sözün doğrusu bu məsələni araşdırmışdır. Çünki birisi bu Həsən Həsənovla bağlı müəyyən xalq cəbhəsindən da üzvlərinin müəyyən bəyanatları olmuşdur və s. Mənim bəy, arada bir sual verə bilərəm, sözü kəsim. Buyur. Sual verə bilərəm. Siz necə hesab edirsiniz? O faktların, o sənədlərin üzə çıxıb xalqa çatdırılması vacib məsələ idi? Çox vacib, dindi. Vacib idi, da elədir. Onda sual, ikinci sualı verirəm ki, onda niyə QQB-nin arxivlərini gizlətdiniz bir il hakimiyyətiniz? Bu cavab verir. O ayrı bir mövzudur. Niyə gizlətdiniz? Orada hamısı bu açılsaydı. Mən yaxşı yer gəlmişdim. Bu açılsaydı, bütün çılpaqlığı ilə. Mən səhv edirəm. Mən cazı edirəm. Bu açılsaydı, niyə gizlətdiniz? Mənə şey kimi yoxdur, bu sual şey kimi, Abdala düşmən kimi qoy məlumat gəlir. Mənim də haqqımda faqlar əlizdə idi. Niyə çıxardıb xalqa bildirməzdir? Niyə xalqa çatdırmadır? Bir il hakimiyyət olur. Bir dəfə bir məsələni bil. Qeyd olun, Azərbaycan Respublikasında heç bir haqqı yoxdur. KQB-nin var da, o bəs deyil. Yox, mən icazə edirəm. İkinci, yanvar hadisələri ilə bağlı. Bizim hakimiyyət dövründə bir neçə dəfə Moskvaya, prokurorluq xəttinə və digər orqanlar xəttinə rəsmi müraciət eləməyimizə baxmayaraq. Hətta baş prokurorluq xəttinə Şirmov Moskvaya bu məsələyə görə mütəmadik getməsinə baxmayaraq, 90-cı il yanvar hadisələrlə bağlı bir sənət respublikada yoxdur. O cümlədən istintaqın apardığı sənətdir. 65 dənə ciddi, biz onu qeyri gətirdik bura və Mərkəzi Komitənin özünün arxivində. O dövrdə ki, mən indi ən azı dövlət katibi işləyəndə biliriz, bu işlərlə biz məşğulduq. Şifrəqrammaların nömrələri var, şifrəqrammalar yoxdur. Yəni, silib, süpürüb və konkret olaraq 20 yanvarla bağlı bütün materiallar Moskvadadır, biləsiniz. O baxımdan orada bir-iki dənə o Məhməd Ayzadənin sayrın məhkəməsində belki oldu o məhkəmələr. Bəzi şeylər üzə çıxdı, amma maddi etibar dilin məhkəməsində filandı. Amma bütövlükdə materialların hamısını silib süpürüb, nə bizim radioluqda, nə MTN, QQB-də və s. heç birində yoxdur, biləsiniz. O elə təsadüfi də deyil. Demək, bu və yeri gəlmişkən, bu sualı daim verirlər. Mən həmişə ona bir istəfə aydın gətirməyə çalışmışam. Bu ən təhlükəli agentlər Azərbaycandan qıraqda verbabot olunmuş agentlər idi. Bizdə, bizim bu xüsusi xidmət orqanında ancaq Azərbaycanın özünün daxilində, yəni buradakı orqanlar tərəfindən əməkdaşlığa cəlb olunmuş agenturanın siyahısı olub, onun da bir çoxun, hələ 88-ci ildə buradan çıxardırlar. Amma burada indi konkret olaraq o, ona deyirlər, fəaliyyət yox. Demək, bu arxivi biz hələ heç hakimiyyətə gəlməmiş, yanvar ayının, may ayının 15-ində biz, mən, Tahir Kərimli, bir də İxtiyar Şirinov, Ali Sovetin rəsmi qərarına əsasən demək, möhürləmişik də. O cəmaatın başa düşdüyü mənada burada arxiv yoxdur. Yəni bunu bir dəfəlik bilmək lazımdır. Və o qıraqda olan əsas təhlükəli agentura, mərkəzi indi də ən təhlükəli olan agentura təkrar edilən, qıraqdan cəlb, qeyrəvə xəttindən cəlb olmuş, bir də ki, Moskvada oxuyanlar, məsələn, əskərlikdə cəlb olunmuşlar, işləyənlər, onların da heç bir haqqında, bir şey yoxdur burada. Burada olan adamların çoxu bizim, ən azı bizim, ya da məlumdur, nədə bu? MTN-ə istəyir kimi hakimiyyətlisi azakini olur. Çünki bunların hamısı məlumdur və bunların ölkənin maraq mənafeyinə zidd işləyib işləməsində bir hansısa bir şəkildə tənzimə mümkün. Gəlirəm mi şeyə? Yox, bu məsələyə bir də sual verirsən, deyərəm. Deməli, bu olanda mənim olur ki, yəni mənim ki, mütəllib olun hakimiyyətə gəlməsində, məhz mütəllib olun üzərində dayanmasında, elə deyəndə mütəllib elə böyük bir olaq, figur deyildi ki, bəlkə özü də o dərəcədə cəhd edirdi ya, eləmirdi ki, birinci katib olsun, ya olmasın, mən bunu dərk etmirəm.
bir göndermesin kaynağı çıkar. Kaynağı çıkar. Ve kaynağı çıkan arkasında duran bu. Yani gayrı o, mütel bu. Şimdi ben size, şimdi bu meselede bize en maraklı görünen ne? Fethullah Bey'in gözünün kitabından bir şey size okuyayım. Meselenin ne derecede İtibar Bey yine eserleşecek ki yani Lefort Amacından yani. Dikkat edin bunu. Diyor ki onun aleyhine mafyanın işlemesinden yazır ve diyor ki doğrudan da vəziyyət elə bir yerə gəlib çatıb ki bunu ayın yazıb gördü may 12-ci 90-cı demək doğrudan da vəziyyət elə bir yerə çatıb ki artıq oyunda çox güclü və nüfuzlu adamların taliyi ortalanır. Belə vəziyyət isə onları kimsə qurban verməklə qurtulmağa vadir edəcək və bu yolda onlar heç bir əməldən çəkinməyəcəklər. İndi əsas məsələ təzyiqlik vəziyyətindən çıxmaq və düşmənlərə bu vəziyyətdən istifadə etmək yol verilməkdir. Artıq icadımatlıq və daima olmaz. Çünki bütün qruplaşmaların başının Moskvadakı müxtəlif qüvvələrə bağlılığı aydındır. Bu oyunda xırda bir düş üçün minlərlə adamın həyatı qurban verilir. Bir-iki nəfəri isə demək, qurban verir, sonra isə qəhrəmana çevirmək ən faydalı geliş ola bilər. Lakin mən qurbanlıq quzu rolu olmağıma heç vaxtı demək imkan vermərəm. Çox güzel deyirlər ki, yanvar böhranının nə cür yaradılması, təhlükəsiz onların bu sahədə fəaliyyəti, hakimiyyət yolunda gedən mübarizədə necə istifadə olunması və bir çox başqa məsələlər haqqında əlində olan materialların üzə çıxarılması dəhşətli partlayışa səbəb olacaq. Belə böyük hakimin qarşısını almaq üçün isə onların iki yolu var. Ya gələk mənim tələblərimlə razılaşsınlar, ya da gələk mənə arada götürsünlər. İkinci yolda çox çətin və təhlükəlidir ki, xəbərdarlıq vermişəm ki, bütün materialları, nüsxələri müxtəlif yerdə saxlanılır, hər hansı bir hadisə baş verirsə SSR-dən kənarda çap olunur. Deməli, etibar mənim tələblərimlə razılaşılıb. Demək, və nəhayət bunun, burada çox şey, çox maraqlı bir məsələlər var. Və ən maraqlı məsələ isə demək ondan ibarət. Təcrübəm nazirdən deyir ki, yəqin ki, vəziyyət o qədər yaxşı deyil, ayazın qətiyyətsiz olması və müstəqil hərəkət etmə qabiliyyətinin çox zəifliyi haqqında şübhələr doğulur. Bundan əlavə indi hər şeyi vaxtın boyunda atıb özünə təmizə çıxarmaq üçün bəhanə edəcək. Nə etsələr də hər ikisinin taleyi bir çox başqalarını kimi mənim əlindədir. Etibar nə yazıram? Bu çox şeydir. Etibar cavab verin. Mən yox, siz nə fikirləşdiniz? Mən deyil, yekunlaşdırmaq istəyirəm. Bilirsiniz ki, ən prinsipal məsələ bu. Gələdiniz, mən doğru gələcəm. Və ən maraqlı məsələlərdən biri nədir? Etibar bəy və Rəhim Qaziyev, demək, Lirot olanda təxminən 4 dəfə Ağa Axundov və Tarix Quliyev olana görüşüb. Sonra bu əclər, bu Xanbabayev, o nəşir. Onun istintaha gedişində bilirsiniz ki, Tarkuliyev həbs olundu, ömür yalı orada da öldü və yaxud da öldürüldüyünü biz deyə bilmərik. Orada istintahın gedişində, bu rəsmi demək, məlumatlardır yani bunlar, Tarkuliyevin qeyri onun peşəkar demək, xüsus hazırlığı keçir, əməkdaşı oğlunu barədə materiallardır. Eyni zamanda ağanın özünü, yenə Qeronun demək xüsusi o Moskvanın agent olması haqqında demək informasiya verir. Və nəhayət mən demək bir məsələyə dedik də bayaq ki o siz deyən məsələyə qayıtdım. Bir diqqət eləyin. Təkcə Milli Müdafiə Şurası o vaxt yaradılır ki. Yəni məsələn siz deyirsiniz, sizin deyəsən ayın 12-sində sənlərdə həm çıxmışdı, yoxsa təkcə həm çıxmışdı. Ya hani ikimiz de şey oldu. 12'si idi. Ha. Evet. Yo, Rahim ben, diyesen Aydın Mehmetov da Kemal Abdullah idi. Bizim çıkışımız oldu. Ha. Demek televizyonda. 13 yanvar ayında hele bundan bir neçe ay evvel yayın sonlarında
Palyanskanın bizim bir neçə nəfərə təqdim elədiyi, Palyanskanın da o vaxt Mərkəzi Komitədə işləyən şöbə müdürlərinin yeri gəlmişkən mən adını çəkmirəm. Çox hörmətli. Yer çəkdir. Adamdır. Bu bizim komissiyanın vəzifəli şəxslərdən yazılı və magnetofon vasitəsilə izahatlar alıbdır. Yəni mərkəzi, niyə çəkmirsən? Mərkəzi Komitədə o vaxt işləyən olamıyormuş. Artıq işdən çıxmış, vəzifəli şəxslər indi işdə olanlar təbii ki, bizə izah edilməzdilər. Və orada... O sənətləri sizə alıbsınız, səsləri? Yəni, yox, mən onların danışıb, izah edilmişəm də, komissiyanın... Özünüz alıbsınız, izah. Yox, komissiyanın üçün. Orada bir sənəd olmuşdu. Qarabağ, deməli, Qarabağ probleminin həllinin xalq var idi. Orada Milli Müdafiə Şurası, tipli bir təşkilatın yaradılması və burada xalqın səfərbər olunması, Komünist Partiyası və Xalq Cəbhəsinin demək, yəni xalq hərəkatının birləşdirilməsi və bu, yəni mən üçün bunu deyirəm, bu gizli olan bir məsələ deyil, bu bizim Ağdaş konferansında, İsa Bəyin çıxışında konkret olaraq bu məsələ qoyulubdur. Məsələn, həmin sənətlə tanış olanlardan bu Fuad Ağayevdir. Və demək, yəni bir çox məsələlər ki, sonradan... Yekunlaşdırməndə fəsirmiş. Sonradan bunlar həyata keçirdi. Bu, o vaxtı Palyanska tərəfindən hazırlanmışdı və o vaxtı Aydın Məmmədov təsadüfən çıxmamışdı televiziyaya. Bilirsiniz ki, o görüşləri sizdə demişsiniz. O vaxtı Mərkəzi Komitədə mən sizin Rafiq Zeynalovun otaqlaşandan sonra onunla görüşürüz və s. olmuşdu, o katib var idi. Mərkəzi Komitədə sizdə onu bir toplantı çəkmişsiniz, yapılmışdı zəndə. Mərkəzi Komitənin qabağında. O, konkret olaraq o danışıqların o məsələsinin bir hissəsini Palyanskiyla, Vizirovla və digər başburda işləyən şəxslərlə aparılmasında Aydın Məmmədov da rəhmətlik bir vasitəçi kimi işləyir. Mən Aydın Məmmədovla bu məsələ barədə izahat aldım. Yəni, bütün bunları yekunlaşdırıram bu məsələyə və bir daha öz sözümün üstündə dururam. Xüsusən etibar mənim dedikləri, etibar və bir çox məsələləri, bu məsələlər burada belə çıxır ki, bizim bilmədiyimiz bir çox şeyləri bilirik. Və burada o yazdıqları bir çox sənətləri, materialları təəssüf ki, demək, ortalığa qoymuyor. Və Etibar Məmmədovun özünün yazılarında çox ciddi ehyamlar, işarələr var. Və o, bizdən mafiya istifadə edib, bəli, istifadə edilməyə çalışıb və bəzi momentlərdə istifadə edib hətta bu kimi. Siz ona istifadə deyirsiniz ki, yox, mən onu demirəm, yox, mən deyirəm ki, bu plan, Milli Müdafiə Şurasının yaradılması, hətta adı... Geri onun planı. Bu, Palyanska tərəfindən hələ bəzi, demək, Xalq Cəbhəsinin rəhbərliyinin daxil olan şəxslərə, göstərilmiş sənətdə olub, bu ola bilər, deyə bilər, təsadüfən olub. Məsəl üçün, Naxçıvanda müdafiə komitəsi yaradılmışdır. Məsəl, ola bilər, Naxçıvan müdafiə komitəsindən götürülüb bir Milli Müdafiə Komitəsi, demək, mən onları istisna eləmirəm. Lakin, bütün bu çıxışlar, xüsusən Nemətin çıxışları, mən demirəm, Neməti öyrədə bilər ki, konkret olaraq, mən bu yeri gəlmişkən, daha indi söhbət onu, onsuz da pərdə götürüldü. Yəni, mənim burada əsas dediyim odur ki, bunu mən tam məsuliyyətim mən deyirəm və açıqcası bugünkü bu verilişə də mənim razılıq verməmin bir səbəbi onlar ibarət edir və mən tam əminliklə deyirəm ki, mənim fikrimcə, ümumiyyətlə, həmin savuşqa ilə olan, demək, istintaqlar zamanı Nemət, demək, pənahlı psixoloji cəhətdən tamamilə qurdaşdırılıbdır və əgər diqqət elədirsiniz, yox, mən indi bunu mən deyirəm, siz deyə bilərsiniz ki, səni qurdaşdırılır. Biz olsun da, buradakı Nemətin o uzun-uzadı çıxışları, buradakı dedikləri, hərəkətləri və özünün yazıları, müsahibələri, izahları da xeyl dərəcədə, demək, onun həmin o travmanın nəticəsi olaraq davam edir. Ona görə sözün doğrusu, yəni burada mən müşahidə edim, bir daha diqqət edirsiniz, adicə müəyyən bir temada, xüsusən sarış günlə bağlı temada heç cür, deməlim, istənilən psixologa göstərərsiniz bu demək, çəkilişi yox, mən daha indi bunu deyirəm. Göstərər millət, bu ən böyük psixolog millət. İstənilən ekspertə demək göstərin, o sizə demək açıq aydın, hipnoz olunmuş. Ən böyük millət. Məyyən bir psixologların beyninə qoyulmuş adamdır. Ora nə daxildir? Xalq cəbhəsinin o
gecəyüz şəkildə olması, Nemət Bərahmanın fövqəladə xüsusi qabiliyyətə malik lider olması, sonra çıxıb daim bunları xalq cəbhəsi yaradıb, Savşkın deyib də, darbası çox yaradıb xalq cəbhəsin, bunlar hamısı agentura sistemidir və s. və ilaxı. Dedim, əgər diqqət eləsəz, son təxminən 30 ildə Nemət Bərahmanın bu mövzularda səsləndirdiyi fikirlərin 99%-i həmin Savşkın ona təqdim elədiyi və dediyi fikirlərin təkrarından ibarətdir. Yəni, bu açıq aydın göründü. Mən sözün doğrusu, yəni mənim əsas ilə bugünkü çəkilişdə məqsədim də ondan idi. Çünki mən təqiqinlə idarə edəmişəm də, yoxsa agent olmuşam belə. Agent şuurlu necə olmuş adam. Necə də bunu mən deyirəm, bu çəkiliş də getdi. Kifayət qoyulması. Və beləliklə, bir daha təşkil edirəm. Deməli, mən hesab edirəm ki, o dövrdə bütün bu kompleks tədbirlər və onun tərkib hissəsi olaraq bu Milli Müdafiə Şurasının özü. Bütün sonrakı dövrdə diqqət edir. Xalq cəbhəsinin radikal qanadı, bütün bizim əleyhimizə olan tezislərə fikir verir və Azərbaycanın xalq cəbhəsinin liberal və radikal qanadı olur. Radikal qanad hakimiyyəti ələ alıb, radikal qanad xalqı sağlamağa çağırır, radikal qanad mərkəzi komitənin qabağında darağacı bulub, radikal qanad sərhəddi dağılıb və s. Yəni bütün SSR-nin Azərbaycana qarşı o cəza tədbiri ki var, buna haqq qazandırmaq üçün, buna bəhanə vermək üçün, buna dəlil kimi ortalığa qoymaq üçün bu məsələlərdir. Bunların əliyinə və tanışın üçün əliyinə olmaq. Çox ciddi. Siz diqqət edin ki, siz diqqət edin ki, yox, mən deyirəm bunu, bunlar özlərinə asıl olmayaraq, yəni konkret. Və siz də bayaq deyiniz kimi səhv edin. Siz diqqət edin. Hamı bizim, vicdanlı yanılmaz. Bizim səhvimiz üçün biz məsul etmiş qərar qoya bilmərik ki. Məsələn, mən isə bildim ki, o vaxt Milli Müdafiə Şurası, ya Hərbi Müdafiə Şurasına haqqındakı qərarın xalq cəbhəsini yanlış olur. Siz diqqət edin, yanvar ayının 18-də Avropa Şurası Bakıda hərbi vəziyyətin, demək ki, fövqəladə vəziyyətin ermənilərinin xalq olması üçün Avropa Şurasının qərarı olur. Amerika Birləşmiş Ştatları Dövlət Departamenti ki, Zahid-Bazidə hərbi vəziyyətin, demək bu vəziyyətin, ermənilərlə bağlı vəziyyətin düzəldilməsi üçün xüsusi müraciət edir. Hətta Türkiyə. Hətta bir çox Avropa ölkələri bu hadisələrə, yəni vəziyyətin nəzarətdən çıxması, ermənilərin yardırılması və s. istinad edərək, bu silahlanmaya və s. çevrilsiniz, istinad edərək faktiki olaraq Qarbaçovun həmin əməliyyatına bir mandat verirlər. Bu, belə əməliyyat deyil təşkilələr və bu təkcə Azərbaycan məsələsi də deyil ki, əslində bu bütün digər respublikalarda da. Əgər bu təkrarlanmalı idi və çox böyük ihtimalla sonradan diqqət edirsə, bu DKSB-yə qədərki dövrdə də Azərbaycan artıq anti, hətta Qarbaçov demək çevrilişinin əsas bazalarından biri rolunu oynuyordu. İntəlib onun elə Mərkəzi Komitənin planları çıxışı sizin yazdınız. Bunu əsasən mən bir daha təşkil edəm, yaşadırmışdırdım. Nemət Bey cavab versin, hə, biz bu mövzunu ümumiyyətlə şeyi bitirək. Yəni çünki 4 saat qaldı. Yox, o halca bəs məsələsində mən bəs məsələri qoy deyirəm ki, faktor olur istəyirəm. 3-5 dəyirəm, hə. Kesin. Buyurun. Bax, ən prinsipal nöqtə budur. Ən prinsipal nöqtə budur. Bax, biz yaranlandan, tutaq ki, meydanda bizə nə deyirdilər? Məsələn, agentura gəlib demirdilər ki, biz agentiyik, göstəriş veriblər, tapşırıqla gəlmişik, bura çıxış edirlər. Deyirdilər, nəyə əsaslandırır? Mən meydanda yaxamdan yapışdırlar ki, sən provokatorsan, milləti qırğına aparırsan, Azərbaycanın yer üzündən sürərlər, Azərbaycanın müstəqillik vermiyorlar, Moskvaya qarşı çıxmaq olar, Moskvaya qarşı mübarizə aparmaq olar. Mən Pənah bəyin xahiş edirəm, ən azı bu aydınlaşdırmaq məqamında imkan ver. Yəni, bütün şeylər, milli aydın məsələdir ki, burada məsələ o qədər aydındır ki, əslində bunu dolaşdırırlar birinci şəkildə. Qardaş, milli azadlıq uğrunda mübarizəyə qalxan xalq vəzifəsi qarşına qoyduğu məqsəd odur ki, nəyin bahasını olursun, imperiya boyunduruğu, imperiyanı dağıtsın, öz müstəqilliyinə nail olsun. İmperiyanda büsül, iti üsül idarəsi işə salır ki, bunu necə boğsun? Yəni, burada bu aksiyomadır, burada başqa savaş ola bilməz ki. Bunların əzəbini biz bağışlamadığımız xətt odur ki, məhz bunları, o liberalları. Yəni, Moskva özü dedi ki, bax, özü diqqətlə baxdı. Hələ Milli Müdafiə Şurası yaranmamışdan, hələ sərhəd hadisəsi baş verməmişdən, bütün SSR-nin hərbi mexanizması işə düşür. Nə üçün işə düşürdü? Azərbaycandakı Milli Azadlıq Hərəkətini boğmağa.
məhv eləməyə. Burada şey, bunu da biz 88-ci ildən, 89-cu meydanlarda demişik ki, bəli, imperiya bütün üsul və metodlara əl atacaq, bizi qanısını da boxsun, bizim mübarizəmizi dayanmışsın. Yayılmaq olmazdı mı? Yox, bir də, yox, mümkün deyil. Olar, mən bir dəfələrlə demişəm, bir dəqiqə, xahiş edirəm, xahiş edirəm, ən azı sonunda imkan verir. Ən azı Pənah bəy təsdiq elədi ki, əvvəlcədən bütün hazırlıq gedirdi, milli hazırlıq olmağa məlum idi, burada qeyri-adi bir şey yoxdur. Və bunların iddiası budur ki, Sovet iddiası. Yox, üzr istəyirəm. İmkan verir. İmkan verir. Başqa şeylər də var da. İmkan verir. Bunların şey nədir ki, əvvəlcədən nə Moskvanı sadəcə burada qırğın olacaq, İmperiya gəlir Milli Azadlıq Hərəkətini boğmağa. Milli Azadlıq Hərəkətini boğmağa gəlir. Burada başqa hərəkətin tamamı gəlmir ki, Milli Azadlıq Hərəkəti məhv ediləcək, günah kimin boynuna yıxılacaq. Əvvəlcədən bütün siyasi ideoloji cəhətdən hazırlayıblar. İndi də Pənah bəyin həmin imperiya bardan təbliğat məntiqi ilə gəldi çıxartdı ki, yəni bunlara əsas radikallar olduğu Milli Müdafiə Şurası yaradılması oldu, səhər hadisəsi oldu. Pənah bəyin bir dildə şiiri yaradıb bu məqsədə. Bir dəqiqə. Bəlkə konkret bir dəqiqə eləmədi. Bir dəqiqə. Yəni ümumi hava budur. Milli Müdafiə Şurası səbir elə bunu Azərbaycana həmin əməliyyatın tərkibçisi yaradılması. Bunu bu hər şey. Milli müdafiə qırğın olmamışdan, bəli, bütün bu şeylər o dövrdə, bütün o Milli Müdafiə Şurasında da, biz deyir, gecə gündüz elə bir ki, hakimiyyətlə müharibə şəraitindəydik, danışıqdaydıq, onlar bizi istəyirdilər, yoldan çıxardılar. Danışıqlar gedib, narındır, mən o Pənah bəyin o məsələsində toxunacaq. Hə, yəni ən əsas məsələ odur ki, bax, mən, məsələn, tutaq ki, Milli Demokratik Respublikanın qəbul eləmədiyim tərəf nə idi? Bunlar bunların məntiqi ilə və bizim əleyhimizə aparılan təbliğata gətirir. Orada bir dənə güllə atılmamış, bir dənə ultimatum verməklə. 18-ci ildə. Deyirəm niyə də, bunların məntiqin qabağındadır. Bir dənə güllə atılmamış, həmin dövrə dedirlər ki, güya bunlar qarşı durma olsa qırğın olacaq, qan olacaq, deyiləcək. Bir dənə güllə atılmamış, bir dənə təzyiq olmamış, bir dənə ultimatumla milli hökumət təhvil verdi ki, səbəb də bunu gətirdi ki, qırğın olmasın. Ancaq Sovet İmperiyası qırmızı ordu girdi bura, faktiki olaraq bir dənə müsavatçını sağ buraxmadı. Ondan sonra Gəncə qırğınlar oldu, ondan sonra, yəni imperiya o şey var ya, qurt və quzu məsələsi. İmperiya öz cinayətlərini əsaslandırmaqdan ötürü kimsə günahlandıracaq. Və bunlar nə etdilər? Yəni bu gözəm Pənah gətirdi, orada çıxartdı, mən hazıram ki, şəxsən burada da deyirəm. Bəlkə günahlandırma olmadı eləyək. Yox, yəni. Elmədi axı, yox, buna gedir. Bura getdi ki, yəni söhbət gedir, 20 yanvar qırğın olmaması edir, mən bir dənə ola bilsin ki, səmimi hesab edir ki, Milli Müdafiə Şurasını oyaram. Bir dəqiq, mən hesab edirəm ki, ay qardaş, onu deyirəm, ona görə deyirəm ki, imtihan olmadı. Ay qardaş, tamamı, mən ölkəm təcavüzə məruz qalmış, millətim şəhid olub, gündə şəhidlər gəlmiş, kəndim yandırılmış adam, bütün üsullara əl atıram ki, vətənimi necə xilas edeyim, necə müdafiə edeyim. Bunun üçün bütün üsul və metodları əl atıram ki, mübarizəmi ölkəmi müdafiə edeyim. Yəni, mən heç bir addım atmayayım ki, provokasiya edəcək. Bütün bu söhbətdən sonra yəni, bir o qənaətdəsiniz ki, qənaətinizi dəyişmiş. O qənaətdəsiniz ki, Milli Müdafiə Şurasını düz eləmişik, yok. Biz yaratmışıq, bəli, mən yaratmışam, bir dəqiqə, bəli. Milli Müdafiə Şurasını, orada təbii ki, mərkəz komitənin də iştirası olub, müzakirələr olub, cəbhədə iştirak edib. Məqsəd nə idi ki, biz silahlandırılmış erməni daşnaqları bütün kətlərimizi, rayonlarımızı yandırır, evlərimizi bunu necə müdafiə edəcək? Rəsmi hakimiyyət Moskvaya tabidə üzrə dedi ki, bura Palyaniş qədər eləyib, Vəzirov da çiçik sülayıdı qoymuşdur, o birlər də çiçik sülayıdı. Sovet İmperiyası Moskvadan ilk dəfə Vəzirovla mən görüşümdə bu şeylərdi ki, mən Eyhan burdakı göy Əliyevin adamıyam. Dedim, mən nə qədər səni tanıyıramsa, sənin adamınamsa, o qədər də Vəliyevin adamıyam. Əgər sən körtəbii şəkildə Moskvanın göstərişini idarə eləsə, icra eləsən, burada çox şərəfsiz bir tarixdə düşəcəksən. Sən gəl bu hərəkətə mane olma. 20 yanvar qırğınından əvvəl, bəli, hər şey əvvəlcədən planlaşdırılıb ki, Moskva bütün hərbi mexanizması, bütün siyasi, bütün ideoloji tərəfdən qurulubdur ki, Azərbaycan necə qan içində boğacaq və qan içində boğandan sonra kimi günahlandıracaq, kimi qəhrəman edəcək. Belə bir tarixi fakt olmayıb. Ən azı mən o dövrdə istintaqda yatanda məlum oldu ki, hətta zavodda mən iki nəfərlə yataqxanada danışdığımda KGB yazıbdır, orada bir istintaqda var. Onların əlində var, iki nəfərlə otaqda danışdığı var. Yəni, mənim danışdığım bütün 88-dən sonra da hər tərəfdən video çəkilib sənədlər gedir. 20 yanvardan əvvəl. Güya gəlirlər blokadaya, qırğının köpəyə. Ay, demişsən, imkan verir. Qabul edir ki, anladımla. Sən dedin mən ki,
söyləmək imkandır. Yəni gəlib belə bir fakt olmayıb. Sən bir dənə şayə ilə təbliğat mən tutaq ki, Seron adamı yox. Ya tutaq ki, KQB-nin adamı yox. Onda KQB mənim əleyhimə niyə bu qədər təbliğatı kim aparırdı? Belə bir fakt olmayıb. Bax qırğından əvvəl bütün barikadalarda gəlinib. Güya 12 yerdə sənədlər var ha. 12-13 yerdə eyni vaxtda. Güya bir, evet, o tamam ayrı. Milli Müdafiə Şurası da onu burada gətirdi. O tamam ayrı. Həmin 20 yanvara gedir. 20 yanvar məsələsidir. Digər məsələ. Yox, həmin tərəfədir ki, deyir bu gəlirdi ki, mexanizmə Azərbaycanın qanunsunda boğmağa. Milli Müdafiə Şurası. Əvvəlcədən kim üçün ədəb? Belə bir faktor, güya gəlib İsa bəylə, Əbülfəz bəy deyib ki, dağılın, gedin, gələcəklər, qıracaqlar, sizi məhv edəcəklər. Niyə tələb olmaz bəydə? Şahiyyə açıq faktlar gedib. Hər çoxul olmuyub belə bir faktor. Yəni, bir faktla günahkar kim vurulur, kim qaldı? Nemət Pənahlıoğlu gəlib deyib ki, bunlar satqındır, xaindir, gözdən sizə silah verəcəm. Belə bir faktor olmuyub. Ancaq şahiyyə 15 dəqiqə qırğından əvvəl bütün istinad materiallarını var. 14-15 yerdə deyirlər ki, Nemət Pənahlı güya gəldi belə dedi. Eyni vaxtda, qurt qapısında orada. Bu əvvəlcədən nə demək qırğını eləyəcəklər? Qırğını eləyəndən sonra kim boyun yıxacaqlar? Nemət Pənahlı. Yəni bu təbliğatı aparırlar. Və ondan sonra bir dəqiqə Qarbaşov bəli həmin xətti deyir ki, Qarbaşov dedi ki, açıq şəkildə. Biri var ki, gizliyin arxivlərdə. Birinci mən sual verirəm də arxivləri niyə gizlətdiniz? Siz niyə açmadınız ki, xalqa? Mən məndən. Haqqı mənim arxivimdə. Hər nə var? Onun arxivi olan kitabxanada da məhkəmə materialı. Hər nədə olan arxivi. Açaydım millət bir üzünə qalardı. Yəni Qarbaşov rəsmi şəkildə. Rəsmi şəkildə. Mən hakimə bəzi fərqli dokument ayrışıdır. Rəsmi şəkildə Qarbaşov bəyan elədi ki, Xalq Cəbhəsində iki qanat var. Biri radikallar, ekstremistlər, narkomanlar, qardaşlı şəkildə. Biri də demokratlar, bilim adamlarımız. Biz gedirik bunları əzməyə. Çıxışında. 20 yanvar hadisəsindən sonra, bəli, bunlar gördü ki, Milli Müdafiə Şurasını, əgər oraya Milli Müdafiə Şurası yarananda gördülər ki, yenidən millət təşkilatlarını bu şəkildə müdafiə edirsə, bunun qabağını almaq mümkün olur. Aldılar ki. Ona görə, ay sağ ol, ona görə 20 yanvar indi gətir. Gəldi, almağa gəldi də elədir. Milləti qanısında boğdu. Yüzlərlə insan şəhid oldu. Minlərlə insan yaralandı. Nəticədə Bakıda fövqəladə vəziyyət yarandı. Nə həmin o adamların, nə İsa bəyə, nə Əbülfəz bəyə, nə Pənah bəyə gözün üstə qaşım var deyən olmadı. Bir cümlə belə bunların əleyhinə təbliğat getmədi. Həqiqətən o Ağqaş konfransında da materiallara çıxart. Bax ki, bunlar çıxartdılar. Nə Moskvanı ittiham eləmədilər, nə Qeyrun ittiham eləmədilər. Bəli, bəli, oxumuşam, mənim evdə arxımda var. Bütün ittihamı yönətdilər, xalqa yönətdilər ki, qırğınların səbəbkarı, Nemət Pənahlı. Ay, 20 yanvar, bu günə qədər dedi, Nemət Pənahlı yetir. Ay, yana verib, bu milləti də göstərəcəm, məndə var. Bunu ondan başqa söz. Tamam, gözün içində yığılmışdır. Təsəvvür elə, bütün millət. Ondan sonra da 20 yanvar, sual verir. Qardaş, mən idim də, tutaq ki, dövlətin adamı. Dövlət niyə imkan verilədi ki? Məni niyə məhv elədi ki? Bütün təbliğatı mənə qarşı. 20 yanvarda səhv sual əvəz verir. Sən özün deyib, özün qadır elə. Sən heç kəs demir, dövlət işləyir, olmayacaq. Sən özündən asılı olmayan, onlara işləmişsin. Mən isə deyirəm ki, sən bilinçli şəkildə işləmişsin. Bu başqa mövzudur da. Bu başqa mövzudur. Bir dəqiqə. Bu yekunlaşdırmaq. Bu 20 dağdan şimdi 20 dağdan ben diyeceğim yoksa ben tərəfəm də. Yox, hələri sən heç bir şey. Yoxsa vaqif. Yoxsa vaqif. Deməli olmaz indi bu. Mən dolar. Bax o dedim ki, bax ağa axımda fırlatdı dolar dövlətə şey verdi. Mən buna 20 yanvar qanısında boğuldu Azərbaycan. Kimlər həbs edildi? Etibar Məmmədov Seyruna həbs edildi, Rəhmət edildi, şey yapmış. Nə bunların isə parlament fövqəladə vəziyyətdə gəldilər, parlamentdə deputat təyin edildilər. Xalq Cəbhəsi sən də yerin. Mən qaçdım da qardaş, mən qaçdım tutulmadı. Bunlar sən sual, sənə sual verirəm. İndiyə qədər sən inanırsan ki, Azərbaycan parlamentinə. Bəli, məqsəd nə idi ki, bunlar gəldi. Əslində biz təşəbbüsü aldıq. Cümlə deyirsən, cümləni tutarsan. Təşəbbüsü aldıq hələ. Etibarla da həll oldu. Bu sorğu girdi bura. Deyəmə. Ondan sonra da ayrılıq. Etibarla da həll olmadı. Ondan sonra da etibarla da həll olmadı. Sən bir yoldaşın. Ondan sonra sən hamını şərh. Siz də deyəcəksiniz. Yox, ayrıldım da. Onlar deputat seçimindən sonra mən məsələni bitirdim. Bizdə sonuncu bu günlük sonuncu bir şey soruşum. Etibar bəyin orada Pənah bəyin çoxdulu. Çox maraqlı və çox şok bir şeylərdir əslində. Ki mən bilirdim, mən sən bilərsən Etibar bəyin o vaxt bir yerdə. Nə olub ki Etibar bəy o dərəcədə əmin danışır ki, mən açsam dünya dağılır.
Yani onu etibardan soruş yox. Məlumatınız yox. Yox, fikir verin. Bir daha bunlara bütün xalqın qarşısında, məhz Azərbaycanın gələcəyi naminə, Azərbaycanın bu vəziyyətdən çıxmağı naminə, bu tarixi hadisələr bütün çırpaqlığıyla aydınlaşdırmayınca bu proseslər həmişə bu mübahisələr doğuracaqdır, bu xalq bir yana çıxa bilməyəcək. Mən bir daha dialoqa çağırıram, növbəti sənədlərlə, faktlarla, şeylərlə qoyaq, bu davam edir ki, yekunlaşsın. Problemdir. Hə. Yəni, mən yani, ona, mən etiraz edəmdim. Mövzu genişdir. Bunlar söyləyəm deyil. Mövzu genişdir. Çox istəyərdim ki, 20 yanvar məsələsidir. Mən çox istəyərdim ki, 4 iyun məsələsidir. Neymət bəyin orada. Sonraki məsələdə var. Sonraki məsələləri zaman-zaman razılığınız olsa debat edəyək. Mən hazır. Bundan sonra yenə deyirəm, konkret olaraq, bundan sonra bir daha işarəm edəyək. Qoyulacaq qardaş, 10 dəqiqə danışdı, 10 dəqiqə danışdı, 5 dəqiqə dəvr edək. O şərti sozan elə səhv oldu. Mən deyirəm, baxacaq, orada baxacaq, özün də baxasın, öz vicdanını qiymət verəcəksən. 10 dəqiqə mən danışacağım, 10 dəqiqə danışacaq. Ta provokasiya getməyəcək söz kəsməyə. Deməli, mən bəzi məsələlərə çalışacağım, tezisvari bir aydınlıq edəcək. Bir bu sənəd məsələsi. Çünki bunun bu məsələlərində çoxlu spekulyasiya olmuş. Neymət Pənahlı deyir ki, idarə heyətinin sənəd hərəkatının əleyhinə qərar alır. Bəli. Deməli, 9 dekabrdan yanvar ayının 8-nə kimi idarə heyəti fəaliyyət göstərməyibdir. 9 dekabrda konfransın təşkilat komitəsi yaradılıbdır. Mən edəmişəm. Demək, Nəcəfov, Sabit, Hikmət Hacızadə, Rəhəm Qasiyev, Etiqan Məhmədov iki tərəfdən həmin təşkilatı üçün idarə heyəti fəaliyyəti yandırılıbdır, idarə heyəti buraxılıbdır. Və dekabr ayının 89-cu ildən yanvar ayının 6-sına kimi idarə heyətinin heç bir qərarı, heç bir bəyanatı, heç bir məsələyə münasibəti yoxdur. Bu bir yan. İki, Əbülfəz Elçibəyin məsələləri olardı. YouTube-da da var Asif Quniyev. Yəni, bu məsələ bizə aydındır. Demək, Naxçıvan Vilayət Komitəsinin, Xalq Cəbhəsinin Vilayət Komitəsinin qərarı ilə Berlin, demək, o divarları dağılandan sonra Sərhəd Hərəkatı Təşkilat Komitəsi yaradılıbdır. Onun sədri Asif Quniyev olubdur. Və iki dəfə bu məsələ İstiyiblə dekabrın 4-də meydanın dağıdılması ilə bağlı, sonra dekabrın içində 21 Azərlə bağlı bu hərəkət həyata keçirilsin, təxirə salınıbdır. Sonra 26 dekabrda Asif Quliyev Bakıda olubdur, özü yanım, Asif Quliyevin özünün demək bu arada açıqlamalarıdır. Əbfəz İlçibəyin yanında olubdur, biz o dövrü mən xatırlayıram. Və Asif Quliyevin YouTube-da, yəni kam tərəfindən baxılmış videosu. Saat 12.37 31 dekabr əli Neymət Pənahlı orada olmayıb deyəsən, vaxtı və sonra çatırıb. 12-37, 31 dekabr 89-cu ildə deyir, diqqət edin, bu gün dünya Azərbaycanlılarının həmrəlik günüdür. Hələ sərhəd dağıdılmağa başlanmıyor. Bu gün münasibəti ilə sərhəd simləri götürülür Naxçıvanda. Azərbaycan, dünya Azərbaycanlılarının həmrəlik günü məsələsini Əbülfəz Elçibəy demək qoyubdur. Məqsəd, ondan ibarət olubdur ki, bu onsuz da 31-i yeni il bu təqvimdən yeni il günüdür. Və demək ki, bu dünya Azərbaycanlılarının həmrəlik günü elan olunsun ki, həm də bu belə olsun və sərhəd simləri yeni milliləşdirmə. Bu bunun müzakirələri olubdur. Və 31 dekabra bunun sərhəd simlərinin dağıdılması haqqındakı qərarı Əbülfəz Elçibəy veribdir. Və Asif Quliyev də 26-dan bu qərarı aldıqdan sonra Naxçıvana gelibdir. Bu Naxçıvanda həmin Sərhəd Hərəkatı Təşkilat Komitəsinin iclasında müzakirə qəbul olunubdur və demək 31 dekabrda da bu hərəkət həyata keçirilibdir. İdarə heyətinin bir çox üzvləri, bəli, Əbülfəz Elçibəydən fərqli olaraq, bu məsələdə bir qədər fərqli mövqelər tutanlar olur. Pərçənd bu məsələnin əleyhinə olmasalar da, bu sərhəd demək məsələsinin bu ifadə olunmur, amma altına yapıqda İsa Qəmbərin çıxışında bu məsələyə toxunulub ki, Naxçıvan xalq cəmaatını biz bu böyük fədakarlıq münasibətindən təbrik edirik. O şəxs ki, sərhədlərin simlərinin götürülməsindən razı ola bilməz, o Azərbaycanlı adına bilməz. Bu böyük bir hərəkatdır. Lakin orada deyib ki, səbəbin çıxışı çox mühüm çıxışlardır. Səbəb açıq aydın ölkənin fövqədə vəziyyətə getdiyin, provokasiyaların hazırlanmasına və əsas məqsədin seçkilərin olmasının qarşısını almaq, seçki məsələsini pozmaq və müxalifətin hakimiyyətə gəlməsinin qarşısını almaq bu cür dəyərləndirilsə və bu daha başqa bir məsələdir var, o dövrdə heç işinə əzləndirilir. Və
demək, bunu qarşıladığım bütün tezimi mən sizə bu gün verəcəm, siz çıxışı qoyarsınız ora, onda görünəcək ki, ümumiyyətlərin məsələ münasibət. 6 yanvarda hələ nə Milli Müdafiə Şurası elan olunur, nə erməni hakimiyyətlər, heç nə yox. Demək ki, bu sərhəd məsələsində münasibət bildirir ki, ola bilər ki, deyil, bəlkə də deyil, başqa formalarda ola bilər. Xalq cəbhəsinin bu çox burada demək, əlamətlər, bəyanatlar oldu. Ki, Nemət Pənahlı, ora Əbülfəz bəy də, Rəhim Qaziyev də, Etibar Məmmədov də əlavə elədi ki, bunlar danışıb xalq cəbhəsinin idarə heyətini təsfiyə eləmək, bunu buraxmaq, imkan olarsa xalq cəbhəsindən, yəni bu məsələni uzaqlaşdırmaq, milli cəbhəyə çevirmək və s. həddə olur. Mənim bildiyimə görə konkret olaraq vəziyyət bu şəkildə olmayıb. Lakin o dövrdə ölkədəki vəziyyəti destabilizə eləmək, xalq hərəkatının təşkilatı idarəçilikdən məhrum eləmək və xalq cəbhəsinin daxilində təfriqə salmaq bu agentura adı ilə, QTB adı ilə, adamlar adı ilə, basit adamlar adı ilə, mafiya adamlar ilə və s. Bu, həm yerli xüsusi xidmət orqanlarının, həm Moskvanın burada apardığı xəttin çox mühüm bir istiqaməti olubdur. Və belə görünür ki, əgər Nemət Pənahlı özü də burada etiraf edir ki, onun icraçılarından biri özünün bunu dərk edib eləməməsindən sonra Nemət Pənahlı olubdur. Bütün o danışıqlar təşkilidir. Çünki həmin İsa bəyin dediyi çıxışında və konferansdakı çıxışında da bir məsələ var. Bizim xalq cəbhəsi idarə heyətinin yaydığı məlumatda da var ki, vəziyyət o yerə gəlib çatıb ki, xalq cəbhəsi faktiki olaraq xalq hərəkatının aparıcı mövqeyini itirmək dərdindən çıxdı. Təhlükə yaranıbdır ki, demək, xalq cəbhəsi və ikinci bir təşkilat olmadığına görə xalqın əldə edə biləcəyi nailiyyətlər açıq aydın məhrum olmaq təhlükədir. Kim onunla demək, səbəb olubdur? O imperiya öz yerində, öz mənafiyini güdür. Yerli bu hakimiyyət, Komünist Partiyası və s. özü bunu demək güdür. Amma konkret icraçı bir növdə belə çıxdı ki, demək, ödətli. O olub və demək, nəticədə də elə bir ölkədə baş bozukluq, xaos situasiyası vəziyyəti idarə eləmək, vəziyyətdən çıxmaq məsələləri də həddindən artıq çətin olur. Nəhayət sonuncunu mən deyim, yenə də oraya gəlirəm. Siz diqqət edin, yəni bunu dinləyicilər də bilsin. Digərlərin, demək, imperiya, komünist partiyasına, nə bilim, xüsusi xidmət orqanlarına işləməkdə arası günahlandıran, özü də hansısa bir QTB müstəntiqinin deməsi ilə həm də adam hər məsələ başı mərkəzi komitəyə qaçır, xüsusi xidmət orqanlarının nümayəndələri ilə əgər onlar görüşürlərsə görüşür. Yəni, özünü dediklərinə mən istinad edirəm. Onların tezislərini... Müzakirə ilə tezlərini başa yox, tezislərini həyata keçirir. Bu necə bir milli azadlıq nümayəndəsi, necə bir deməli azadlıq aşiqi, necə prinsipial və radikal adamlardır ki, bunların bütün işləri gecə-gündüz həmin imperiyanın buradakı əsas iştabı olan Komünist Partiyasının Mərkəzi Komitəsində keçir bunların günü və müzakirələri, üstləri onların dediyini oturtulur və nəhayət 13 yanvarda Nemətin özünü şükür alır. Bilirsən, adamı gələk Allah göydən hansısa bir məsələdə gəlir, o məsələ qoyulub ortalığa. Ki, Komünist Partiyası ilə, KTB-si ilə və digərləri ilə birləşməyə çağırır. Məsələn, mənim bir çıxışı var orada, yenə 6 yanvarda. Deyir ki, kim deyir, inanar ki, bu imperiyanın buradakı demək, orqanları ilə, buradakı nökərləri ilə, buradakı nümayəndələri ilə güya bu vəziyyətdən birləşib çıxmaq olar? Bu, ən azı demək, cahillikdir. Yalnız müxalifət qüvvələrinin hakimiyyəti gəlməsi ilə vəziyyətdən çıxmalıdır. Ona görə də xalq cəbhəsi seçkilər haqqında qanun hazırlamışdı, seçki komissiyası yaratmışdı hələ 6 yanvara qədər. Seçki platforması meydana gəlib, ortalığa qoyulmuşdu. Azadlıq qəzinin nömrələrinə baxın, seçki məsələsinə ciddi hazırlıq görülürdü. Amma, və Qardaşovun da... Amma hakimiyyətə gələndə değişikliyini eləmədiniz. Və hakimiyyətə gələndə, o mövzuyu qatmayaq demək edilirdi. Və o prosesin təkrar edilən o dövrdəki məhzulata baxsanız, azadlıq qəzindən baxsanız, bir nömrələ aparılan strateji xətt kimi belə bu qoyulmuşdu. Müxalifətin, demokratik qüvvələrin, milli qüvvələrin hakimiyyətə gəlməsinə nail olmaq, seçki yolu ilə, parlament yolu ilə dilcə olmaq. İmperiya uçur, oradaysa mənim çıxındır. İmperiya uçur, xalqımızın və ölkəmizin, dövlətimizin bu divar, uçan imperiyanın divarları altında qalmasına imkan verməmək. Məsələni nə geri qalmaq, nə çox qabağa getmək. İsa bəyin çıxışında mən tez səsləndirirəm. Qabağa getmək. Bu məsələdə gecikmək də olmaz, tələsmək də olmaz.
bütün bu məsələlər elmi şəkildə, nəzəri şəkildə, sistem şəkildə, bütün istiqamətlərdə işlərin hazırlanmış həyata keçirilirdi. İndi həmin hadisələr çox təəssüf ki, imperiya bizim nəzarətimizdən çıxarmağa nail oldu. Və Qarabaşovun da o Bakıya qoşun yerdirməsi haqqındakı demək o məlum qərarı var. Orada da nə ermənilərin müdafiəsi, nə başqa məsələlər yoxdur. Sırf olaraq konstitusion ölkədəki quruluşun qorunub saxlanması və s. qorunma məqsədilə qoşun yerdirməsi barədə qərar verildi. O baxımdan mən bir daha təkrar edirəm. Bu məsələyə belə bir yekun var. Bizim bugünkü müzakirəmizlə belə səslənməsin ki, burada mən güya gəlib Nemət Pənahlını bu məsələlərə görə ittiham eləmək və yaxud digərlərini ittiham eləmək və ya özümüzə bəraət vermək kimi məqsəd edirəm. Günahkar məlumdur. Əsas bu işin günahkarı məlumdur. Bu Moskvadır, imperiyadır. Onun yerdəki nümayəndələridir. Demək, yerdəki Azərbaycan Komünist Partiyasının nümayəndələridir. O dövrdə vəzifə daşıyan, dövlət vəzifəsi daşıyan və buna görə bu məsələyə görə bir növlərə məsuliyyət daşıyan adamlardır. Ondan sonra demək, Milli Müdafiə Şurası və onun deməli gördüyü, o işə cəlb olmuş adamlardır. Ondan sonra xalq cəbhəsinin rəhbərliyi və idarə heyətidir. Yəni bunların hər birinin heç kəs özünü məsuliyyətdən kənara qoymaz. Bəziləri cinayətə yol verdilər, bəziləri birbaşa icraçı rolunu oynayıblar, bəziləri bilərəkdən ya bilməyərəkdən imperiyanın maşası rolunda çıxış ediblər, bəziləri də demək burada siyasi məsuliyyətsizliyə yol verdilər və yaxud bazarmayıblar və yaxud məsələni ortağa qoymayıblar. Yəni mən demək istədiyimiz bundan ibarətdir və heç bir halda bu deyildi ki, bu məsələlər də xalq da yeni gəldikdə demək bunu bilməlidir. Çünki bu yaxud da bilirsiniz, bu prezident administrasiyasının rəhbəri, prezident administrasiyasının rəhbərinin bir sərəncamı oldu. 20 yanvar deməli məsələsi ilə bağlı mən məhtəb qaldım bu 28 ilə bağlı birdən-birə belə bir sərəncam meydana çıxdı. Məqsəd bu da aydındır. Məqsəd cəmaatı siyasi fəaliyyətdən çəkindirmək, siyasi fəaliyyət olarsa, yəni belə bir xaos vəziyyəti dərhal xatırladırlar. Bu 90-cı ilin yanvar hadisələrini, sonra yenidən müxalifət qüvvələrinin meydana gəlməsinin hansı fəsadlar yerə biləcəyini və s. olur. Bu təkcə deməli tarix məsələsi deyil. Bugünkü bu məsələ haqqında həqiqətin bilinməsi, doğru düzgün ümumiləşdirmələrin edilməsi bizim gələcək demək taleyimiz üçün, ölkəmizin demokratik qüvvələri, milli qüvvələrin taleyi üçün böyük əhəmiyyətə malik olan məsələdir. Zaman-zaman məsələyə qayıtmaq olar və mən hazıram ki, məsələlərə burada o cümlədən dediyim sözlərin hər birinə daha ətraflı, daha təfərrüatlı aydınlıq gətirmək. Təşəkkür edirəm. Bəy, 5 dəqiqə. 5 dəqiqə. Təkdir edirəm. Ən azı Pənah bəy dediyinə qayıdıram. Yəni Moskva açıq şəkildə bəyan edir ki, biz gedirik Milli Azadlıq Hərəkatının boğulmağa. Orada ekstremistlər var, planlar var. Təkrar deyir də. Yəni gəldi konkret olaraq bura boğmağa. Niyə bu tankların altından Bakıda Kürtələdə vəziyyət? Əgər bunun dediyi kimi, əgər Xalq Cəbhəsinin bizim növbəyə dağıtmaq idisə, məqsədi uyudsa, demək bura ordu girdi, bu məqsədinə nail olmalı idi. Maraqlıdır ki, ordu bura girib qan töküləndən sonra, fövqəladə vəziyyət olandan sonra, hərəkətin bir qismi adamları tutuldu, getirdi, Moskva apardı, həbsxanalara, Lefortovo türməsinə düşdü. Yəni bir qismi də həmin tankların arasında akademiyanın binasında yer verildi. Həmin təbliğat kampaniyası başlandı. Nə Moskva ittiham edildi, nə Qarabaşov ittiham edildi, nə Yazov ittiham edildi və bütün bugünkü kimi bütün xətt yönəldi. Təqiqli yalandaşdır. Və bunlar da fövqəladə vəziyyətdə deputat oldular. Parlamentdə yalan falan. Yalan falan da oynamalı. Xalq cəbhəsinin idarə heyətinin bunun cinayət olması, bunun təcavüz olması, Qarabaşovun cinayət olması haqqında gəlib prezident aparatının qabağındakı mitinqdə həyatı bildirdi. 20 ildir millətə aldatdılar ki, və Şəhidlər Xiyabanının yerin seçilməsindən tutmuş. Şəhidlər Xiyabanının qapağı yaxşıdır. 20 yanda meydanda 3 saat mitinq keçirməsinə baxmayaraq, 20 ildə xalqı o 28-də aldatdılar ki, millət Nemət milləti qırğına verdi, qaçdı gizlədi. Mən demədim qırğına verdi. Mən dedim ki, sən deyirsən xalq cəbhəsi Qarabaşovu tərbiyyə. Sual verəm sənə. Bax, niyə açmadın? Mən sənə ən azı deyir, birinci məni ittiham elədiyiz ki, Nemət tamını agent sayır, neydin? Mən dedim ki, onda, qardaş, cəmi 15 nəfər Xalq Cəbhəsinin idarə heyətindən, üzvləri ilə bağlı, mənlə Nemət Pənahlı ilə bağlı, arxivlər açılsın, xalqa çatırsın. Bir şey olsa çar o da. Açmadı, niyə açmadı? Yekunlaşar. Neyə açar olmayan şey? Yekunlaşar. Mən ən azı cinayət edəm. Niyə açmadı? Mən niyə Yekunlaşar sonraki tədbirlərimizdə təmsil elətdirdi, Xalq Cəbhəsinin 40 nəfər deputat, 20 yanvardan sonra deputat
dövründə xalq təyin edirdi. 120 nəfər deputat seçmişdi xalq. Təyin edirdi xalq. Yalandan danışırsan sən. Nə elədi? Orada kimin xalq cəmaat seçməmişdi? Azərbaycanda bir nəfər adam SSR-i vaxtında da iki vaxtı. Ondan sonra danışın. KGB-nin, dövlətin təlimatı olmadan deputat seçilmir. 2 dəqiqə. Yetir fikrinizi Yerbil yekun fikrimi bütün ən azı cəmiyyətlə açıq-açıq gördü ki, Fərhad Hüseynov başdan ayağa provokasiya ilə həmin keçmiş ampulasında ancaq şər böhtanla, yəni heç bir fakt sənəd əldə edilmədi. Yəni onu deyəndə ki, o vaxtda... Siz növbəti debatlarda müzakirələrə hazırsınız? Mən hazıram, bir mənalı şəkildə ancaq daha geniş təkrar edirəm. Qanunla qoyulacaq, dəqiqə ilə 5 dəqiqə o, 5 dəqiqə ilə danışacaq. Birbirimizin sözünü kəsməmə şərti. Oturub yazmaqdır. Mən yazmışam o sırada ki, mən yazmışam. Yazarım, sonra gətir deyəcək, bax, bu yanlış deyib. Yox, yazaq deyəndə növbəti bunu seylə də verin, nə? Yox. Sağ olun, növbəti görüşlərdə görüşək. Söhbətlərin yeridir. Xalqın yüksək etimadını doğrulacağına and içirəm.